Yanvarın 19-unda Milli Şuranın təşkil etdiyi miting baş tutdu və demək olar ki, kifayət qədər də çoxlu sayda insanlar bu mitingdə iştirak etdi. İstəyərdiniz siz bir siyasətçi kimi bu mitingin pərdə arxası belə deyək, məsələləri haqqında biraz izləyicilərimizə məlumat verəsiniz. Əslində, bu mitingdə hansı hadisələr cərəyan etdi və təkcə orada iştirak edən nazik kütləni gördüyü sözsüz ki, orada fikirlər, orada bəyanatlar səsləndi. Amma belə deyək, elə bir məqamlar olur ki, məsələn, o məqamları yalnız siyasətçilər tuta bilir, sadə vətəndaşdan fərqli olaraq. Əvvəla, mitingin özünün əhəmiyyəti barədə. Son illərdə mən deyərdim ki, 5-ci il 26 noyabr hadisəsindən sonra ən çox sayılı kütləvi tədbir idi. Açıqca görsəndi ki, bu 14 il fasilədən sonra Azərbaycan xalqı növbəti dəfə öz haqlarını, siyasi, sosial, digər hüquqlarını tələb etmək üçün meydanlara gəldi. Və hakimiyyətin apardığı təbliğatın, siyasətin nəticələrini addayaraq, aşaraq meydana toplana bildi. Baxmayaraq ki, hakimiyyət tərəfindən bütün preventiv, maksimal dərəcədə preventiv tədbirlər göründü. Buna rəğmən Azərbaycan cəmiyyəti nümayiş etdirdi ki, o bu hakimiyyətdən narazıdır, o bu hakimiyyətin getməsini istəyir və tezliklə ölkədə dəyişikliklərin olması labüddür. Bu, xalqın əslində hakimiyyətə münasibətinin ən bariz indikator hesab edilə bilər, marker hesab edilə bilər. Cəmiyyət hakimiyyətdən həqiqətən narazıdır, hakimiyyət bunun fərqindədir. Və mən baş vermiş bütövlükdə o miting hadisəsinə, etiraz tədbirini müsbət qiymətləndirəm. Bu, davamlı olmalıdır. Hakimiyyət görməlidir ki, Azərbaycan cəmiyyəti ayağa qalxa bilir, Azərbaycan xalqını sındıra bilməyib bu hakimiyyət. Və bu mitingin çox böyük siyasi nəticələri olacaq, artıq var da. Mən hesab edirəm ki, bu mitingin təbii ki, çox ciddi analiz edilməli olan məqamları da mövcuddur. Mən arzu edərdim ki, növbəti mərhələdə miting, ümumxalq mitingi olsun, bir təşkilatı, bir qurumun mitingi deyil. Çünki ədalətli olar ki, ora gələn insanların həqiqətən etirazçı olub, heç bir partiyə bağlı olmadığını konstatasiya edək. Azərbaycan orta statistik seçici üçün, vətəndaşı üçün və o meydana axışan əksər insanlar üçün o hərəkatın, o mitingin önündə kimin olmasının o qədər böyük fərqi yoxdur. Və mən hesab edirəm ki, təşkilatçılar bunun fərqinə varmalıdır. Ola bilər kimlərsə bundan daha çox siyasi dividend götürmək istəyir, bu təbiidir, bu normaldır. Əlbəttə ki, tədbirin təşkilatçılıq yükünü öz çiyinlərində daşıyan siyasi qüvvə mövcuddur və olan zəhmətlərini də, olan xidmətlərini də kiçiltmək ədalətsizliyi olar. Mənim özüm üçün bir neçə maraqlı məqam var bu mitinglə bağlı. Biri ondan ibarətdir ki, mən bu siyasətlə məşğul olduğuma görə bu sualları tamadı verib, onun cavabını axtarmalıyam. Nəyə görə 12-si yanvarda eyni tələblə, eyni məkanda, eyni təxminən şüarlarla müraciət etmiş Müsavat Partiyasına mitingə icazə verilmir, 19-u yanvarda isə Milli Şuraya həmin icazə verilir? Bax, bu çox aktual sualdır mənim özüm üçün. Çünki mən öz siyasi həyatımda bu hadisəni yaşamışam. Güya hakimiyyətin ən ciddi rəqib hesab edilən və məntiqlə proseslərdən kənarda saxlanmaq olan Milli Şura 13-cü prezident seçkilərində hakimiyyətin total nəzarəti şəraitində seçkilərdə qeydə alındı, prezident seçkilərində mənim namizədliyim qeydə alınmadı. Mənim üçün çox aktual sualdır bu sual. Eyni sual mənim üçün yenə də 19 yanvarda da doğub. Mən bu sualla təşkilatçıların zəhməti üzərinə kölgə salmaq istəmirəm. Sadəcə olaraq mənim özüm üçün texnoloji baxımdan maraqlıdır ki, nəyə görə hakimiyyət 12-sində icazə vermədiyi mitingdə 19-unda icazə verir? Bir təşkilatçını qəbul etməyib, digər təşkilatçıya şərait yaradır. Bax, bu sual mənim üçün çox aktual deyil. Onun... Bəs cavab olaraq nə düşünmüşsünüz? Nəticəsini araşdırıram.
o mitingdən sonra hakimiyyətin ən əsas yazarlarından biri, ən əsas təbliğatçılarından biri çox maraqlı şəkildə ölkə müxalifətinin liderinə işarə elədi. Bu da mənim üçün çox aktual sualdır. Çünki tam olaraq təpədən dırnağa qədər iqtidardan asılı olan, ondan maliyyələşən mövcudluğuna görə o hakimiyyətdən tam asılı insanın Azərbaycan müxalifətinin lideri filan kəsdir deməsi mənim üçün yeni müəmma yaradır. Qarşıdan növbədən kənar parlament seçkiləri gəlir və o növbədən kənar parlament seçkilərinin gedişatına təsir qərarlar ola bilər ortada. Mən deyə bilmərəm ki, o qərarlar nə formada olacaq, amma mənim həm məlumatım, həm şübhələrim mövcuddur və hesab edirəm ki, Azərbaycan cəmiyyəti çox diqqətli olmalıdır. Çünki bu hakimiyyətin resursları o qədər böyükdür ki, özünün formalaşdırdığı sistemin içərisində özünə sərf edən insanları yerləşdirmək təcrübəsini, ənənəsini davam etdirə bilər. Mən bunun şahidi olmuşam, şahidiyəm, istisna deyək ki, şahidi ola bilərik. Ona görə də bir siyasi təşkilatın rəhbəri olaraq, bir siyasi hərəkatın təşkilatçılarından, təsisçilərindən biri olaraq hesab edirəm ki, Azərbaycanda hakimiyyətin qurduğu ssenariləri pozmaq lazımdır. Bu pozmanı da həm ifşa edici fəaliyyətlə, həm təşkilatçılıq fəaliyyəti ilə həyata keçirmək lazımdır. Mən bu dediklərimlə heç kəsin zəhmətinin üstünə xərc çəkmək istəmirəm, heç kəsin üzərinə şübhə toxumus etmək istəmirəm. Amma mən hesab edirəm ki, Azərbaycan xalqına alternativ, fərqli baxışlar təqdim edilməlidir, cəmiyyət özü seçməlidir. Bu, heç bir halda cəmiyyətin qutudan düşməsinə gətirib çıxanılmalıdır. Bu, normaldır. Həm Azərbaycana təsir istəyən beynəlxalq güclər, Azərbaycanda öz istədiklər adamların hakimiyyətdə və müxalifətdə olmasını istəyir, həm də Azərbaycanda təsir imkanı olan və korporativ maraqlarını qoruyan siyasi çevrələr bu proseslərin öz ssenarilə uyğun getməsində maraqlıdırlar. Bizim isə məqsədimiz ssenarilərin, proseslərin Azərbaycan xalqının çıxarlarına uyğun inkişaf etməsidir. Ona görə də hər bir hadisəyə, hər bir prosesə diqqətlə yanaşaraq, orada baş verə bilən pərdəarxası məqamları, millətə ziyan ola biləcək pərdəarxası məqamları aşkarlamalıyıq, onlara qarşı tədbirlər görməliyik və biz hesab edirik ki, Azərbaycan xalqının maraqlarını istisnasız olaraq önündə görən siyasi fəaliyyətində önə çəkən siyasi qüvvələrin burada hakimiyyətə gəlmək, mübarizə aparmaq və nəticə əldə etmək hüququ daha çoxdur, mənə vaxtı daha çoxdur.